Avropada təmiz keyfiyyət markası olan Q8 OIS Premium yağlarının sponsorluğu ilə 4 çarx başlayır. Salam. Ötən həftə söz verdiyimiz kimi bir həftə sonra yenidən qarşınızdayıq. Həftə ərzində dünyada və ölkəmizdə baş verən avtomobil xəbərlərindən 25 dəqiqə ərzində məlumatınız olacaq. Beləliklə biz başladıq. 2017 Frankfurt Motor Show davam edir. Honda Urban EV Concept, Lamborghini Aventador S Roadster, Aspark Oval, Ferrari Portofino, Audi e-tron və RS4. Bütün bunlar bu həftə 4 çarxda. Son günlərdə avtomobil həvəskarlarının gözü Frankfurt Motor Show-dadır. Ötən verilişimizdə bu motor show-da təqdim olunan avtomobillərin bir qismini sizə nümayiş elətdirmişdik. Lakin bu avtomobillərin bir qismi idi. Beləliklə Frankfurt Motor Show davam edir. Frankfurtdakı premyeraların arasında diqqət çəkən avtomobillərdən biri də Audi Icon elektromobilidir. Uzunluğu 5,5 metrə çatan Icon Audi A8 modelindən 10 cm enlidir. Adi anlamda fənərlər sözü keçmişdə qalıb. Onları müxtəlif formalarda və rənglərdə işıq şüaları formalaşdıra bilən böyük panellər əvəzləyib. Mərkəzi gövdə dirəyindən imtina edən Icon geniş açılan qapılara sahibdir. Minimum dekordan istifadə olunan salonda 4 nəfərlik oturacaq quraşdırılıb. Burada ənənəvi sükan, pedal və sürətlər qutusunun linkindən imtina edilib. Bir sözlə, əyləşib avtonom rejimli idarə etmədən həzz al. Ümumi 354 at gücü hasil edən elektrikli 4 mühərrik hər bir təkəri ayrılıqda hərəkət etdirir. Güc aqreqatları salonun altında yer alan batareyalardan qidalanır. Rəsmi rəqəmlərə əsasən yürüş ehtiyatı 800 km təşkil edir. Audi stendində diqqətləri çəkən yeniliklərdən biri də Audi RS4 Avant modeli idi. Universal artıq Porsche Panamera modelindən mənimsənildiyi biturbo mühərriklə öyünə bilər. Yeni güc aqreqatı 430 Nm fırlanma anı hasil edən 4,2 litrlik FCI V8 atmosfer mühərrikini əvəzləyib. Eyni 450 at gücünə sahib 2,9 litrlik V6 biturbo mühərrikinin fırlanma anı isə 600 Nm təşkil edir. Transmissiyaya 8 diapazonlu avtomat sürətlər qutusu və daima quattro tam ötürməyə sahibdir. İlk yüzlüyə Audi RS4 Avant 4,1 saniyə sərf edib. Maksimal sürətlənmə isə elektronika vasitəsilə 250 km/saatda məhdudlaşdırılıb. Əgər bu sizi qani etmirsə, onda RS dinamik opsiya paketi sifariş verə bilərsiniz. Bu paketin sayəsində 280 km/saat maksimum sürət əldə etmək mümkündür. Audi mühəndisləri RS4 Avant modelinin idman asmasını daha da təkmilləşdiriblər. Bununla yanaşı avtomobilin klirensi 7 mm aşağı endirilib. Əlavə ödəniş etməklə adaptiv amortizator və sükan mexanizmi, aktiv arxa diferensial və karbon keramik əyləcilər də əldə etmək mümkündür. Əlavə opsiyalarsız Audi RS4 Avant modelinin qiyməti 79.800 avro təşkil edir. Avtomobil Azərbaycana nə vaxt gələcəyi isə hələ məlum deyil.
Verilişimizin sponsoru 208 mühərrik yağlarından möhtəşəm kampaniya. Bütün taksi və taksi fəaliyyəti ilə məşğul olan şirkətlər üçün əvəz olunmaz fürsət. Artıq avtomobilinizin mühərrik yağını 4 rəsmi məntəqəmizdən hər hansı birində böyük endirimlə dəyişə bilərsiniz. Yay ərzində davam edəcək fürsəti qaçırmayın. Əlavə məlumat üçün 051-672-0808. 208 OIS mühərrik yağları. Avropada keyfiyyət rəmzi. Ölkəmizdəki avtomobil bazarında öz yerini tutan Sirena Motors şirkəti Gəncə şəhərində yeni filialının açılışını etdi. Açılışla bərabər Çanqan, Alisfin V7 avtomobilinin təqdimatı oldu. They say, am I you don't understand? You will need a helping hand. They say, am I you're so way too young? Just be quiet, bite your tongue. Maybe I should listen to the ones who say there's only black and white and only one right way. All I need is time to figure this all out. And why? Bildiyiniz kimi Bakı şəhərində bizim 5 avtosalonumuz var və bu gün də Gəncədə bir avtosalonumuzun açılışını keçirdik. İnşallah ilin sonuna qədər isə digər avtosalonlarımız bölgələrdə açılışı planlaşdırılır. Sirena Motors olaraq bugün biz Gəncə sərgi salonunun açılışını etdik, həm də Gəncə şəhərində müştərilərimiz üçün servis xidmətini qurduq və bugündən sonra Gəncə sərgi salonunda həm də servis xidmətindən faydalanmaq imkanı olacaq. Həm də Çanqan Alsvin V7 avtomobilini də bugün təqdim etdik biz. Çanqan Alsvin modeli 2014-cü ildə Azərbaycanda satışı olub, Alsvin V5 avtomobili Azərbaycanda satışı olub. Artıq 2017-ci ildə müştərilərin tələbini nəzərə alaraq Alsvin V7-ni biz Azərbaycana getirməyə qərarı aldıq və bu günləri ilk olaraq Azərbaycanda Gəncə şəhərində təqdim etdik. Gələcəkdə də bizim digər salonlarımızın açmaq fikrindəyik, distributorlarımızın. Yəqin ki, Cənub bölgəsində və Şimal bölgəsində daha bir sərgi salonumuz fəaliyyətə başlayacaq ilin sonuna. Vergiləri nəzərə almasaq, 314 min avro yenilənən Lamborghini Aventador S Red Star Avropada məhz bu qiymətədir. Əsas yenilik arxa təkərləri hərəkətləndirən mexanizmdir ki, bunun üçün də arxa asmaların bütün kinematikasının və aktiv amortizatorların yenidən qurulması tələb olunub. Bu sistemlə bir çox sportkarlar, eləcə də təkmilləşmiş Lamborghini Aventador S kupe də təchiz olunub. Yeri gəlmişkən yeni Red Star kupenin bazasında yığılıb. Tam idarə olunan şassi avtomobili təkcə yüksək sürətli yollarda deyil, eləcə də sürətli döngələrdə də stabil saxlayır. Frankfurtda Red Star sərt tavanı baqaj bölümünə yığılı halda podiuma çıxarılmışdı. Qeyd edək ki, avtomobilin baqajı ön hissədə yerləşir. İtalyanlar atmosfer ideologiyasına sabit qalaraq yenidən 6,5 litrli V12 mühərrikindən istifadə ediblər. 690 Nm fırlanmanı dəyişməsə də atların sayı artıb. Belə ki, əvvəl 700 at gücü hasil edən aqregat hal-hazırda 740 at gücünə sahibdir.
Sürətlər qutusu da yenilənməyib. Bu iki muftalı Craziono robotdur. Lakin qəribə də olsa Redsterin dinamik göstəricisi aşağı düşüb. Maksimal sürət yenə də 350 km/saatdır. İlk yüzlüyə sərf olunan vaxt isə 3 saniyə təşkil edir. Bu da əvvəlki göstəricilərdən 10-da 1 saniyə artıqdır. Avtomobil üçün transmissiya yağı da önəmlidir və ya hətta ötürücü körpü yağları da önəmlidir, amma ən önəmlisi mühərrik yağları ki, niyə gecə gündüz bu demək olar ki, həm yenişdə, həm yokuşda, həm qarda, həm isti havalarda işləyir. Buna görə də mühərriklə bağlı çox düzgün seçim eləməlisiniz ki, mühərrik həddən artıq çox bahalı və də ki, həm də ehtiyat hissələri bahalı, həm də ki, sizi yollarda qoya bilər. Mən sizə məlumat vermək istəyirəm ki, bizim 10-40 yağların dizel və benzin mühərriklər üçün nəzərdə tutulubdur. Bizim 5-30 yağlarında, o da həmçinin 5-30 yağlarında dizel və benzin mühərriklər üçün və bir də qazla işləyən mühərriklər üçün bunlar hamısı nəzərdə tutulub. Mən sizə 5-40 yağı barəsində demək istəyirəm ki, 5-40 yağlarımız demək olar mühərriklərdə dizel və benzinləri tam olaraq ayırır. Bu bizdə dizel yağlar özünüz bilirsiniz ki, Avro 3, Avro 4, Avro 5, Avro 6 standartlarında əsasən böyük rol oynayan bu mühərriklərin içərisində olan yağlardır. Bu yağları da elə dəqiq seçməlisiniz ki, bu mühərriklərdə bilirsiniz ki, qurum süzgəcləri var. Əsasən saj bir filtrlər dediyimiz, bunlar tez tutulur. Ona görə də dizel mühərriklərdə elə tam dəqiq düz yağ seçməlisiniz ki, siz mühərriğin içərisində bu qurumlar yaranmasın. Mən bunu da sizin üçün Q8 yağları bunu sizin nəzərə alıb, sizi düşünüb ki, mühərrinizdə heç bir problem olmasın. Dizel mühərriklər 5-40 yağlardan istifadə etsəniz, mühərrinizdə heç bir zaman problemlər də olmayacaq. Və biz bir də sizə transmissiya yağları haqqında demək istəyirəm. Transmissiya və arxa ötürücü körpü yağlarından, onlardan da düz istifadə edin ki, mühərrik yağlarında necə ki, mineral, sintetik və yarım sintetik yağlar vardırsa, o cümlədən də transmissiyada və arxa ötürücü körpülərdə həmin bu sintetik və yarım sintetik yağlar var. Bunlara da diqqət yetirsəz, mühərriyiniz və transmissiyanız və bir də ötürücü körpünüz daha uzun ömürlü olar. Ötürücü körpü barəsində və bir də transmissiya barəsində gələn efirimizdə tam dəqiq məlumat verəcəm. Ona görə də siz bizə etibar edin, Q8 yağlarına etibar edin ki, siz yollarda qalmayasınız və mühərriniz və transmissiyanız və bir də ötürücü körpünüz uzun ömürlü olsun. Yeni Portofino model xəttində Kaliforniya kabrioletini əvəzləyəcək. Portofino da sələfi kimi Gran Turism segmentindədir. Salon tərtibatı isə 2+2 formasındadır. Tam yeni platformaya sahib olsa da, Kaliforniya modelindən mənimsənildiyi 3.9 litr V8 turbo mühərrikindən istifadə edir. Lakin Porsche-lər, birləşdirici çubuqlar, qəbul edici və xaric edici elementlər həmçinin elektron mühərrikli idarə etmə proqramı yenidən işlənib hazırlanıb və nəticədə 560 at gücü və 755 Nm fırlanmanı artaraq 600 at gücü və 760 Nm-ə çatıb.
Yeri gəlmişkən dinamika barədə. İlk yüzlüyü 3,5 saniyəyə əldə edir. Maksimum sürət isə 320 km/saatdır. Avtomobil güclü və sürətli olması ilə yanaşı, həm də gəzinti və səyahət üçün nəzərdə tutulub. Buna görə də ilk dəfə olaraq bu sinif modeldə elektron idarə etməli 7-3 arxa diferensial və gücləndirilmiş F1 track sabitləşdirmə sistemi tətbiq olunub. Bu isə döngələrdən 40% daha effektli sürətlənməyə imkan verir. Xarici dizaynda ən maraqlı element yan fənərlərdən başlayan, təkər tağlarını kəsib keçərək qanadlara kimi uzanan hava kanallarıdır. Salonda isə multimedia sistemi 10,2 düymlü böyük displeyini, həmçinin 18 təmizləyicidən ibarət kurslar və arxa oturacaqlar sərnişinlərin ayaqları üçün daha çox yer təmin edən optimallaşdırılmış formadakı oturacaq söykənəcəklərini qeyd etmək olar. Yolsuzluq avtomobilini sevənlər bu avtomobili çox yaxşı tanıyır. Belə ki, asfaltdan kənara çıxdıqda bu avtomobil sizin əsl dostunuza çevrilir. Söhbət Jeep Wrangler Rubicon-dan gedir. Bugünkü test drive-ımızın qonağı Jeep Wrangler Rubicon avtomobilidir. 2016-cı model ilinə məxsus Wrangler 3,6 litrlik mühərrikə sahibdir. 5 pilləli avtomat sürətlər qutusu ilə təchiz olunan avtomobil 6 silindrlidir və at gücünün sayı 284-dür. Wrangler'in uzunluğu 1751, eni 1877, hündürlüyü 1865 mm'dir. Wrangler 196 mm klirensə sahibdir ki, bu da yolsuzluq şəraitində Wrangler'i ideal bir avtomobilə çevirir. Avtomobilin təchizatına nəzər yetirdikdə isə sökülüb yığılan sərt tavan, ABS, kurs sabitlik sistemi, asmaya qarşı sistem, cruise control, yoxuşda hərəkət yardım sistemi, ön və arxa duman faraları, bluetooth, telefon, səslə idarə, subwoofer, 2 zonalı climate control, şüşələrin elektrik idarə olunması yer almışdır.
Verilişimizin sponsoru 208 mühərrik yağlarından möhtəşəm kampaniya. Bütün taksi və taksi fəaliyyəti ilə məşğul olan şirkətlər üçün əvəz olunmaz fürsət. Artıq avtomobilinizin mühərrik yağını 4 rəsmi məntəqəmizdən hər hansı birində böyük endirimlə dəyişə bilərsiniz. Yay ərzində davam edəcək fürsəti qaçırmayın. Əlavə məlumat üçün 051-672-0808. 208 OIS mühərrik yağları Avropada keyfiyyət rəmzi. Əsrarəngiz Aspark Ail Superkarı Frankfurt avtosalonunda debut etdi. Əslən Yaponiyalı olan avtomobil karbon litlərdən hazırlanıb və 1000 at gücü tam elektrikli mühərriklə təchiz edilib. Şirkət rəsmilərinin məlumatına əsasən 200-lüyə cəmi 2 saniyə sərf olunur. Bu təsdiq olunarsa, o zaman superkar dünyanın ən sürətlisi sayılacaq. Superkar çox mükəmməl görsənir. Beynəlxalq avtosalondakı premyera üçün avtomobilin eksteriyerini gümüşü rəngdə boyayıblar. Salon tərtibatında isə krem rəngindən istifadə olunub. Tanınmayan Aspark şirkətindən bildiriblər ki, avtomobil 2014-cü ildə işlənib hazırlanıb. İstehsal planları haqqında ətraflı məlumatı isə yaxın günlərdə təqdim edəcəklər. Əvvəlcədən təəssüf edirik ki, Urban EV konseptinin texniki özəlliyi barədə heç bir məlumat verilməyib. Yaponlar elektrikli hatchbackin sadəcə hansısa tamamilə yeni bir platformada yığıldığını bildirməklə kifayətləniblər. Buna görə də hələlik yeni avtomobilin dizaynını müzakirə edəcəyik. Əslində dizaynla bağlı danışacaq çox şey var. Belə ki, konseptin müəllifləri köklərinə qayıtmaq qərarı veriblər. Əsas olaraq 1979-cu ilə aid ikinci nəsil Honda Civic modelinə müraciət ediblər və Urban konsepti bu avtomobilin xarakterik profilinə sahib olub. Daha bir maraqlı məqam isə öndə və arxada fənərlər arasında yer alan iki displeydir. Bu ekranlarda yolda hərəkət edən nəqliyyat vasitələrinin sürücüləri üçün hər hansı bir məlumatı yayımlamaq mümkündür. Əslində, başqa sürücülərin sizin avtomobilinizin bateriyalarının səviyyəsini öyrənməsi çox mənasızdır. Salon 4 nəfər üçün nəzərdə tutulub və burada da displeylərə rast gəlmək mümkündür. Nəhəng ekran ön paneli üzərində, kiçik monitorlar isə qapı üzərində yer alaraq arxa görüntü kamerasının ötürdüyü videonu yayımlayır. Bizə ayrılmış 25 dəqiqə burada sona çatır. Gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Özünüzdən və avtomobilinizdən müğayət olun. Avropada təmiz keyfiyyət markası olan Q8 OIS Premium yağlarının sponsorluğu ilə 4 çarx sona çatdı.